baxmayaraq ki, iyul ayının 8-dən abituriyentlər ixtisas seçimi aparıblar. Elə həmin gün bizim bölməyə müraciət oldu ki, bəs ixtisas seçimində səhv etmişəm, elektron ərizəmin ləğvini istəyirəm. Ona görə bir daha buradan abituriyentlərə səslənirik ki, onlar ixtisas seçimi apardıqdan sonra bir də o diqqətlə nəzərdən keçirsinlər və son qərar verdikdən sonra təsdiq etsinlər.